regionlarda siz jurnalist fəaliyyətindən məşğul olarkən və yaxud da insanların problemi, məmur özbaşlarını çəkərkən hansısa bir problemlərlə qarşılaşırsınız regionlarda? Abi qarşılaşırıq, yox, bizim elə ümumiyyətlə o hər saniyəmiz problemdir. Biz elə anadan ümumiyyətlə problemlə doğulmuşuq. Mən ümumiyyətlə bölgədə yeganə jurnalistəm ki, bugün 4 cinayət işi var və bir məhkəmə qətnaməsi var, 40 min manat cərimə var üzərimizdə. Yəni problem hər saniyədə baş verir və təbii ki, problemi yaradan da o belə deyək də xancıqlar və məmurcuqlardır. Mən onlara məmur deyə bilmirəm, çünki məmur dövlətin adından səslənən ümumi bir fikirdir. Yəni, bu mənim subyektiv fikrimdir. Çox təəssüflər olsun ki, bölgədə fəaliyyət göstərmək mərkəzdəkindən çox çətindir. Çox təəssüf. Cinayət işini deyiriz ki, 4 dənə barəzdə cinayət işi var. Bunlar nə ilə bağlı açılındı? Çox sayda, abi. Axırıncı cinayət kimi Elmar Vəliyev, yəni biz daim ondan tənqidi yazılar verirdik. Və o, bunun qarşılığı olaraq bu kişi bizə bir hədiyə verdi və üzümüzə xoş təsadüfdən mi deyim, yox elə adam tapmadılarmı qoymağa bir milliyyət erməni arvat qoymuşdular. Həcər adında arvatdır və o adamı həmin o cinayət tərəfəsində biz araşdırdıq. Təkcə Gəncə şəhər polis şöbəsində 110-dan artıq cinayət içində üzə durmuşdur. Hansı maddənin sizə cinayət? 221.1-lə. Xuliqanlıqla. Güya həmin vətəndaşdan biz müsahibə götürmüşük. Sonra həmin vətəndaşı döymüşük və 4 nəfər mənim əlimdən alıb bu vətəndaşı və bundan sonra mən gəlib bundan 3 gün pul istəmişəm. Doğrudur, yəni sonra o seçki ərəfəsi idi, ATƏT-in mətbuat məsələləri üzrə nümayəndəsi gəldi bizimlə burada görüş keçirdi və mən ümumiyyətlə Bakıda press konferensiya keçirdik. Turan informasiya getirdiyi bunu yaydı və ondan sonra gəldilər, bunlar buradan getdilər prezidentlə yəni görüşə və orada bu məsələni qaldırmışdılar. Siz təsəvvür edin ki, 3 aya o toplanan cinayət işini 10-12 dəqiqəyə bunlar ləğv etdilər. Həmin cinayət işini? Həmin o cinayət işini. Ondan qabaq bizim təhsilin müdürü var idi, köhnə müdür. Yəni adına Hacı deyirlər, amma onda Hacı əlaməti yox idi. O mənim üzümə güya mətbuat xidməti, hansı ki, ümumiyyətlə təhsil nazirliyində belə bir iştat yoxdur. Yəni, təhsil şöbələrinin mətbuat xidmətinin rəhbəri. Bunu qoydular üzümə. Sonra bu alınmadı, 132 cinayətçi başlamışdılar döyməklə. 100 manat cərimə yəni, biz elədilər. Sonra Qəbələ rayonunda yenə fəaliyyətimizlə bağlı 221.1 cinayətçi başladılar. 800 manat cərimə, sonra cərməni təzədən özləri yuxarıdan nəsə göstəriş gəldi. 13-8 aylıq yəni işə çevirdilər, icbar işə. Sonra ondan qabaq məsələn yenə 221-lə orada Turbaza deyilən bir hissə vardı. Turbazada biz məmurlara qarşı etiraz etdik, yəni seçki ərəfəsi idi. Seçkili güya pozuruq, güya nə bilir, meyin edirik. Orada bizim bəylərimiz də var idi, yəni bizim partiyanı təmsil edən bəylər də var idi o zaman. Ya da mən bunlara dedim ki, siz kənara çəkilin, mən götürüm öz üzərimə. Və bununla 4, hələ indi indən də belə nə olacaq? Axırıncı məhkəmə prosesimiz də 40 min manat cərimə ilə yəni bağlı oldu. Beyləqanından güya ki, ümumiyyətlə tanımadığımızsa, ümumiyyətlə tanımadığımız bir adam bizə iddia qaldırdı. Şərəf və ləyaqət davası açdı bizə. Siz təsəvvür edin ki, Beyləqanın hakimi mənə prosesdə iştirakı ilə bağlı məktub göndərir. Mən ixtisasca hüquqşünasım, mən jurnalist deyiləm. Mənə, yəni prosesiyonun qanunvericiliyi deyim ki, sizə mənə məktub göndərib. Məktub, demək ki, ayın 12-sində bunlar iclas çağırıblar. Yəni məhkəmə iclası. Ayın 18-də o məktub gəlib çatıb Qəbələyə. Poçta ha. Hələ ondan da bir gün sonra o məktubu gətirib veriblər mənə. Ayın 19-cu günü mənə məhkəmə qətnaməsi gəlib, qiyabi hökm çıxarıblar. 40 mini ödəmək. Güya ki,
Yox, yəni söhbət cərimədən gedir ki, biz orada bir müəllimənin şərəf və ləyaqətini təqib etmişik. Sonra mən getmişəm prosesə, yəni biz təzədən yəni 10 gün müddətində yox, apellyasiya yox, həmin birinci instansiya məhkəməsində yenidən baxılması üçün xahiş etdi və orada biz həmin o müəllimə ilə tanış olduq. O müəllimə özü bizə etiraf etdi ki, müəllim, Allaha and olsun, biz ümumiyyətlə səni tanımırıq. O yazını yazan da məlumdur, yazını verən də məlumdur. Sonra mən hakimlə görüşəndə, hakim mənə dedi ki, bu Respublika prokurorluğundan tapşırıqdır. Heç cür mümkün deyil, biz bunu əməl eləməliyik. Sonra biz öz o, belə deyək, daxili kanallarla gedib Xanlar Vəliyevdə dayandıq. Sizdə sayt, öz televiziyadır? Həm TV-də, həm saytdə, həm qəzetdir. Eyni adda? Bəli, eyni adda. Çünki o zaman, əgər yadınızda varsa, bu televiziyaları qeydiyyatdan keçirmək problem idi. Yəni, onlayn TV-ləri. Ona görə deyirdilər ki, yalnız Ədliyyə Nazirindən yəni keçmiş qəzetlərin adı ilə aça bilərsiniz. Biz ondan sonra onu açdıq, yəni o qeydiyyatdan keçdik. Ondan sonra artıq bizim qəzetin çıxmasına məhdudiyyətlər qoydular və mən ABŞ səfirliyində 45 dəqiqə yaxın səfirin özü ilə bizim görüşümüz oldu. Çox təəssüflər olsun ki, onlar da bizə, yəni o, belə deyək də, təxminə elə bunlar getdiyi yolu, hə, nə bilim, millətçiliyi götürür. Mən özüm, yəni, türk millətçisiyəm. Nə bilim, millətçiliyi götürür, nə bilim, birinci səhv, eyni şey, məsələn, bizə tutaq ki, mətbuat şurasında deyilmişdi. Eyni şey bizə biz çap etdirdiyimiz, yəni o mətbəələrdə deyilmişdi. Birinci, ikinci, tutaq ki, o yüksək dairədə olan şəkilləri montaj, manşetə verməyin. Qalan kimlə verirsiniz, verin, biz sizin qəzetləri çıxardaq. Biz də ona etiraz elədik, daha ondan sonra sayt açdıq. Yəni, Turan LTV saytını açdıq. 6 il fəaliyyət göstərən sayt, siz təsəvvür edin, 6 il fəaliyyət göstərən sayt, TV kimi fəaliyyət göstərən sayt. Onu da biz YouTube kanalına vermirdik. Sırf öz kanalımızdaydı, turanel.tv. Bir an gəldi ki, dedilər, ümumiyyətlə belə bir sayt heç olmuyor, heç fəaliyyəti də olmuyor. Hacker üçün? Yox, hacker yox. 4 dəfə hacker dağıtdı, bunu yığdırdıq, bərp etdi özümüz. Sonra ümumiyyətlə, yəni o növbəti ilə, tutaq ki, biz müqavilə bağlayıq, vaxt uzadanda, hansı ki, biz o şirkətlə müqavilə bağlamışdıq, şirkət dedi ki, ümumiyyətlə, belə bir sayt olmuyor. 6 il, əbəli həmin domen, yəni rəhbəri. Sonra biz, yəni, belə söhbətimiz oldu da, mənə dedi ki, Mətləb müəllim, siz bilirsiniz ki, biz kimik. Mətləb müəllim, bir dənə sual mən verim. Buyurun, bəy. Bu, regionda medianın birliyi varmı? İndi mən bildiyim qədərlə təhsiz. Bəy, regionda media deyəndə biraz yəni, ağır formada səslənir. Ümumiyyətlə, region mediası demək olar ki, yox dərəcəsində. Məsələn, mən qəbələdə fəaliyyət göstərirdim. Son, demək, təxminən bir 4 il, 5 il olar ki, sırf yəni Gəncədə, belə deyək ki, burada otururuq hələ ki. Mən özüm, yəni, qəbələdə məcburi köçkünəm də, bilirsiniz, mən Kəlbəcər rayonu sakiniyəm. Media deyəndə burada, bilirsiniz, biz mənə o nətər deyimi, həmi gülməyim gəlir, həm ağlamağım gəlir. Ağlamağım gəlir ona görə ki, bu yoxdur. Gülməyim gəlir ona görə ki, o qədər var ki, sadəcə vəsiqə sayı var. Məsələn, mən bu bölgədə bir, o, belə deyək, qəzet sayına qalası olsa, Osman bəyi tanıyıram. Yəni, region mediası. Ya, burada məsələn, ümumiyyətlə, söhbət yazan mediadan gedir. Söhbət yazan mediadan gedir. Bildim. Media çoxdur. Məsələn, tutaq ki, biz oturduğumuz yer var idi. O zaman o, Gəncə şəhərində idi, bu şəhərin Kəpəz rayonu ərazisində idi. Orada sinandıram ki, bəlkə də bir otaqda bir 4-5 dənə qəzet adı var idi. O qəzetlərin adlarını yapışdırmışdılar ora. Amma məsələn qəzet adı olan tutaq ki, jurnalistə sual verdin ki, qardaş, sənin qəzetin sonuncu dəfə nə vaxt çıxır? Siz təsəvvür edin ki, 3 il, 5 il bundan qabaq o zorla yadına gəlirdi ki, məsələn, falan vaxtı qəzi. Yəni, yoxdur. Medianın birliyi, olmayan bir şeyin birliyi necə ola bilər ki, bəy?
gerek olaç olsun da. Yani ənənəvi prinsiplərini işlədiklərinə görə yaxşı regionda fəaliyyət göstərən media mənsublarında, media nümayəndələrində belə deyək də qurumun adına yaxşı prinsipi. Bilirsiniz bəy, yox, medianın ümumiyyətlə yəni gündəliyi o demək deyil ki, tutaq ki, belə deyək də yalnız o nətər deyim təriflə olsun. Mən ümumiyyətlə dünyada belə bir mediada bir qayda var da. Mediada ümumiyyətlə media tənqidçi olmalıdır. Media tənqid etməyi bacarmalıdır. O nüfuzu öz üzərinə götürən bir insan, o məsuliyyəti öz üzərinə götürən bir insan onu oxucu ilə paylaşmalıdır. Yoxsa xəbər mənə gəldi, mən gedim məmurun qapısını kəsim, məmur çıxasın mənə 3 manat pul versin, 3 dəfə də üzümə tüpürsün. Bu media deyil axı bəylər. Yaxşı, bax, daha geniş sferadan da desək, bir çox problemlər var. Ümumi olaraq problemlərin həllini nədə görürsünüz? Abi, problemlər bilirsiniz nədir? Bax, məsələn, mən bugün tutaq ki, televiziya kimi fəaliyyət göstərir. Artıq 2 ildir ki, sırf yəni o Turan TV üzərindən yayımlar verir. Siz baxın, Gəncə şəhərində ən yüksək internet trafikini almışam. 20 megabit üzərindən güya mən yayım yayıram. Bugün mənim canlı yayımım var idi. Siz təsəvvür edin ki, mən 3 dəfə canlı yayımdan çıxmaq istədim. Artıq bezdim. Özü də çox qəribədir. Yəni baxırlar, tutaq ki, belə deyək də fikir verirlər. O hansı məqama qədər lazımdırsa, ona qədər o sürəti buraxırlar. Artıq o məqam gələn kimi bariyer avtomatik kəsir. Bu medianın yaşaması üçün maliyyə labiddir. Hər bir şeyin yaşaması üçün maliyyə labiddir. Təbii ki. Xüsusilə də medianın yaşaması üçün. Doğru. Siz maliyyəni qaynaqları haradan tapırsınız? Bir Allaha and olsun ki, biz heç bir yerdən ümumiyyətlə qaynaq deyəndə mənə biraz gülməli gəlir. Mən tənqidçi media. Yəni o indi bizim bu belə deyək də heç bir siyasi partiyanın üzvü deyiləm. Amma müxalif fikri səsləndirirəm. Təbii düşüncə olaraq. Yəni bilirsiniz, mən yenə deyirəm, mən onu qəbul eləmirəm ki, qardaş, müxalifətin səsini yeşil, bəlkə bunda bir doğru söz var. Qrant layihələrində də iştirak eləmək. Yox, mən eləməmişəm. Bilirsiniz, niyə eləməmişəm? Bir dəfə o Amerika Birləşmiş Ştatlarının bir qrant layihəsi var idi, ora getdik. Orada bizə elə ustoviyalar qoydular ki, elə məsələn şərtlər qoydular ki, valla bu hakimiyyətin qoyduğu şərtlər baxdım ki, 10 dəfə yaxşıdır. Siz ancaq nə bilim xəbər, ay subyektiv fikir, ay, belə baxdım ki, qardaş elə valla bu hakimiyyətin qoyduğu şərtlər bunlardan 3-4 dəfə yaxşıdır. Və ya, yox siz, məsələn, bizə nə ən çox irad tutdular orada, mənə çox təəccübləndirən bu oldu ki, sizin TV-nin, tutaq ki, o znak hissəsi deyək də, yəni tam loginda niyə bozqurt qoymuşuq? Deyirəm, məbəl, mən Türk millətçiyəm də, bozqurt olmaz, bozqurt mənim tatəmimdir də. Yox, siz bundan imtina eləyin, biz sizi bu layihəyə qataq. O, üzr istəyirəm ifadəmə görə, dedim, mənə Allah kəssin sizin verdiyiniz qrantı da, sizin bizə ayıracağınız pulu da. Mənə lazım deyil. O ki, qaldı, bax, məsələn, bizim indi 10 min artıq civarında belə deyək, izləyicimiz var. Mən onu bir ayın içində 100 min eləyərəm. Maliyyə olsun. Maliyyə də ehtiyac yoxdur. Sadəcə o hər televiziyanın belə deyək də bir o qarşısında məqsəd olur. Yəni biz xəbər biz xəbər tutaq ki, daşıyıcısı çox az vaxtlarda verir. Yox, ümumi olaraq biz ən çox sarı media daha çox abunə yığır. Yox, sarı media aydın məsələdir. Məsələn, bax indi biz televiziyada tutaq ki, saatlarla çalışıb hər hansı böyük bir problemi tutaq ki, qabardırıq. Giriş sayı var, məsələn, tutaq ki, 1000 nəfər, 600 nəfər, 700 nəfər. Amma hansı, məsələn, başlığa bir tutaq ki, belə deyək, bir ağlımıza gələn deyək. Deyək ki, xəbərə aidiyyat yoxdur, ha. Reportajın səsində xəbərə aidiyyat yoxdur. Onu qoyursan, ay, baxırsan ki, qardaş, 50 min, 60 min, 30 min. Hansı ki, başlığın xəbərə dəxili yoxdur, ha. Baxış sayı budur.
və yaxud məsələn hər hansı bir müğənninin geyimi ilə bağlı bir reportaj ver. Heç o müğənni o geyimi ömrü boyu geyinməyib ha. Sadəcə şişirtmə deyə. Siz onda baxın görün orada nə qədər izləyici var. Turan elə televiziyasını yaşadan belə deyək. Fədakar insanlardır yoxsa xalqdır? Xalq. Xalq. Fədakar insan deyəndə mənə çatmır. Fədakar insan mən. Nə etmişəm? Mən bilirsiniz o necə deyim, biraz o təvazökarlıqdan uzaq olsun. İnsan məsələn mən vətənimi itirmişəm də, torpağımı itirmişəm. Mən tutaq ki Gəncə şəhərində gəzəndə belə o mənim özümə deyilməsə belə böyründə bir qasqın sözü məcburi köşkün sözü işlətiləndə mən istəyətləməz başıma aşağı dikirəm. Yaxı bu söz mənə dair. Mənim gücüm tutaq ki, həftanma əlimə alıb döyüşmək idi. Mənim indi başqa nə gücüm var idi? Amma bugün mən bunu qayda bilmirəm və bugün mənim ərazimlə, yəni burada məskunlaşdığım ərazi ilə belə deyək, Kəlbəcərin ərazisi arasında 70-80 km məsafə varsa və mən bugün doğmalarının qəbrini gedib ziyarət edə bilmirəmsə, qardaş, mən nə etmişəm ki? Və buna görə də ümumiyyətlə xalqın hesabına, tam səhimi deyim, texniki imkanlarımız kifayət qədərdir. Canlı bağlantılar yaratmaq imkanımız yüzdür. Əgər internetin verdiyi analoq olmayan dövlətin, analoq olmayan internetinin verdiyi imkanlar qədər. Canlı bağlantılar qura bildik. Məsələn, istənilən şəxsin evində oturub internet bağlantısı varsa, bizimlə dərhal qaldırdığı problemi ictimailəşdirmək imkanı var. Amma problemimiz nədir? Problemimiz vətəndaşın öz probleminə dəyək, öz istəyinə dəyək, öz arzusuna dəyək alternativ fikir formalaşdırmasıdır. Məsələn, danışırlar, ki, təsəvvür edin, söylürlər. Rejimi təqiq, deyirsən, qardaş, bunun yüngül formasında, yüngül formasını bizim mikrofona denir. Elə bir ki, qardaş başına qaynaq qazan tökürlər. Ən böyük problemimiz də nədir? Siz bunu YouTube-da verəsiniz. Çox qəribədir, ha. Siz bunu, deyirəm ki, işləyirsiniz YouTube-da da verir. İşləyirsiniz bizim saytın özündə verir. Mənim saytımın özündə də yaymaq, yəni mümkünüm var. Yerimiz genişdir. Belirli. Yox, internetə, insan deyirsə, mən internetə görəcəklər. Arkadaş, mən səni haradan görürüm, mən səni nətər tutaq ki, ASTV-yə çıxardım. Alışma problemləri var. Çox problemdir, bəy. Bölgədə, məsələn, mərkəzdə siz təsəvvür edin ki, istənilən bir, tutaq ki, məsələ ilə bağlı müsahibələr gedir, məsələn, elə sizin kanaldır. Bəli. Mən daim sizin kanalını izləsəm. Siz təsəvvür edin, Xudafərin ilə bağlı, Xudafərində o stansiyanın tikilməsi ilə bağlı, Gəncə boyda şəhərdə biz 5 nəfər insan tapıb onun müsahibəsini ala bilmədik. Sonra kimi. İki qardaş buna münasibət, yaxşı biz, fərqi yoxdur. Özü də çox qəribədir. Məni, siz müxalifətçisiniz. Elə bil ki, mənim alınıma yazılıb, ha. Həmişə də müsahibə götürəndə deyirəm ki, xanım, icazə verin, mən alındakım pozum. Sonra sizdən müsahibə götürür. Yəni, bu problemlərin qarşısında medianın, yəni burada fəaliyyətin nə ola bilər ki?